Koç Burcu, 14 noyabr 2023-cü il. Günün birinci yarısı mübahisələrdən qaçmağa çalışın. Hamıyla yaxşı münasibət saxlamaq üçün vacib söhbətləri gün ortaya təxirə salmağa dəyər. Səhər saatlarında heç kimdən kömək və ya məsləhət istəmədən tək başına həll edə biləcəyiniz məsələlərə diqqət yetirməlisiniz. Günün ikinci yarısı qoçlar üçün çoxlu maraqlı səfərlər və xoş tanışlıqlar gözlənilir. İnsanlarla yaxşı yola gedirsiniz. Kimin nə düşündüyünü, kiminlə necə davranacağınızı yaxşı bilirsiniz. Kimdən uzaq durmalı olduğunuzu da bilirsiniz. Buğa Bürcü, 14 noyabr 2023-cü il. Maraqlı, parlaq və ruhlandırıcı bir gündür. İntuisiyanıza diqqətlə qulaq asmağa çalışın. İntuisiyanız məqsədinizə tez çatmağınıza kömək edəcək. İnsanlarla yaxşı yola gedirsiniz. Köhnə tanışlarla münasibətlər asanlıqla və ahəngdar şəkildə inkişaf edir. Yeni tanış olduğunuz insanları da mükəmməl şəkildə başa düşürsünüz. Gözlənilməz mənbələrdən nəqd pul daxil olmaları gözlənilir. Gün alış-veriş və sövdələşmələr üçün münasibdir. Maliyyə və əmlak məsələlərinə gəldikdə çox tez qərar verməli olsanız belə səhvə yol vermirsiniz. Əkizlər Bürcü, 14 noyabr 2023-cü il. Demək olar ki, bütün işləri çox yaxşı şəkildə həyata keçirirsiniz. Ulduzların dəstəyi ilə əvvəl uğursuz olduğunuz hər yerdə uğur qazana bilərsiniz. Bugün sizin üçün yeni imkanlar açılacaq. Çoxdan arzuladığınız hər şeyi həyata keçirə biləcəksiniz. Gün mühüm görüşlər üçün münasibdir. Bu görüşlər iş və yaxud şəxsi məsələlərlə əlaqəli olmasından asılı olmayaraq uğurlu keçəcək. Qızğın mübahisələr olmayacaq. Hamının bəyənəcəyi həll yolu tezliklə tapılacaq. Günün ikinci yarısı gözlənilməz, xoş səfərlər üçün uyğun olacaq. Bugün gələn qonaqlarınız hədiyələr və xoş xəbərlər gətirəcəklər. Xərçəng Bürcü, 14 noyabr 2023-cü il. Günün tamamilə problemsiz və çətinliklərsiz keçməyəcək, amma bütün maneələri dəf edəcəksiniz. Təcrübə çox vaxt məqsədə ən qısa yolu tapmağa və hətta kiçik səhvlərdən qaçmağa kömək edəcək. Fikirləri bölüşmək və planları müzakirə etmək faydalı olacaq. Planlarınızı həyata keçirmək üçün sizə kömək təklif olunacaq. Uğurlu əməliyyatlar və alışlar ehtimal olunur. Pulla əlaqəli hər şeydə intuisiyanıza güvənə bilərsiniz. O sizi aldatmayacaq, uğursuzluqla qarşılaşmayacaqsınız. Günün ikinci yarısı qeyri-adi hadisələrdə iştirak etmək şansı verəcək. Bu, sizin üçün çox faydalı olacaq. Şir Bürcü, 14 noyabr 2023-cü il. Bütün işlərinizdə diqqətli olun, tezliklə uğur qazanacaqsınız. Asan gün olmayacaq, amma yenə də bir çox şeylərdə uğur qazanmağa qadir olacaqsınız. Bir işi bitirməmiş, digərinə tələsməyin. Qarşılıqda qaçın. İstənilən problemin həllinə ciddi münasibət istənilən nəticəni tez bir zamanda əldə etməyə imkan verəcək. Xoş təsadüflər sizə maraqlı fikirlər bəxş edəcək, gözlənilməz hadisələr ola bilər. Köhnə işlərinizə də qayıtmaq üçün yaxşı gündür. Onların necə həyata keçirilə biləcəyini bugün müəyyən edə biləcəksiniz. Qız Bürcü, 14 noyabr 2023-cü il. Xırda problemlərə görə qəzəblənməyin. Bugün hər şey plana uyğun getməyəcək. Ətrafınızdakılar bəzən sizi səhv başa düşə bilər. Kiçik anlaşılmazlıqlar mümkündür. Bu anlaşılmazlıqlar başladığınız işi vaxtında bitirməyə mane olacaq. Baş verənlərə fəlsəfi yanaşmağa çalışın. Bu, soyuqqanlığınızı qoruyub düzgün qərarlar qəbul etməyinizi asanlaşdıracaq. Günün birinci yarısı kifayət qədər gərgin keçsə də, ikinci yarısında istirahat edə biləcəksiniz. İstənilən yaradıcı fəaliyyət üçün yaxşı gündür. Bugün bütün işlərinizi həvəslə həyata keçirəcək və zövq alacaqsınız. Yaxınlarınızla bağlı xoş xəbərlər ala bilərsiniz. Tərəzi Bürcü, 14 noyabr 2023-cü il. Günün əvvəlində sakit qalmaq çətin olacaq. Bugün mürəkkəb məsələləri müzakirə etmək üçün uyğun deyil. Həyəcanlanır, xırda şeylərə görə qəzəblənirsiniz. Bəzən həm söhbətlərinizin arqumentlərini düzgün qiymətləndirə bilmirsiniz. Gün orta saatlarında istənilən söhbət tam fərqli alınacaq.
sizi daha əvvəl başa düşməyənlərlə belə çox şeydə razılaşa bilərsiniz. Gün maliyyə baxımından uğurludur. Gözlənilməz mənbələrdən nəqd pul daxil olmaları ola bilər. Bəzi tərəzilər uğurlu sövdələşmələr edəcəklər. Tərəzilər uzun müddətdir istədiklərini ala biləcəklər. Əqrəb bürcü 14 noyabr 2023-cü il. Bugün sizi həm xoş hadisələrlə, həm də maraqlı işlərlə sevindirəcək. Can sıxıcı olmayacaqsınız. Son zamanlar çox düşündüyünüz məsələ ilə bağlı yaxşı xəbərlər ala bilərsiniz. Əqrəbləri qeyri-adi işgüzar təkliflər gözləyir. Cavab verməyə tələsməyin. Hər şeyi düşünməyə vaxtınız var. Təhsil, eləcə də məlumatların toplanması və təhlili ilə bağlı istənilən iş üçün əlverişli gündür. Çox vaxt başqalarının görə bilmədiyi hər şeyi görürsən. İntuisiyanız sizə tez-tez düzgün qərarlar qəbul etməyə kömək edəcək. Oxatan bürcü 14 noyabr 2023-cü il. Bütün vacib işlərinizi günün birinci yarısına planlaşdırın. Belə olarsa, istədiyiniz nəticəni daha tez əldə edəcək, eyni zamanda bir çox çətinliklərdən, başqaları ilə mübahisələrdən, eləcə də uzun izahatlardan qaça biləcəksiniz. Kiçik nəqd pul qəbizləri gözlənilir. Bu vəsait sizin üçün çox faydalı olacaq və planlaşdırılmamış alışlar etməyə imkan verəcək. Ailədə xoş hadisələr gözlənilir. Evdə istirahat edə bilərsiniz. Bunun üçün səbəbləriniz olacaq. Sevdiklərinizi sevindirməyə çalışırsınız. Davranışlarınız qarşılıqsız qalmır. Romantik sürprizlər gözlənilir. Oğlaq bürcü 14 noyabr 2023-cü il. Bugün sizin üçün çox uğurlu gündür. Siz öz qabiliyyətlərinizə arxayınsınız və çətinliklərdən qorxmursunuz. Yol boyu uğurunuzdan şübhələnməyinizə və planlarınızdan vaz keçməyinizə səbəb olacaq heç bir maniyə olmayacaq. Gün yeni bir iş götürmək üçün əlverişlidir. Sizə kömək etmək istəyənlər çox olacaq. Gün iş və təhsil, eləcə də yaradıcılıq, ixtiraçılıq və şeylərə qeyri-ənənəvi baxış tələb edən istənilən fəaliyyət üçün əlverişlidir. Ortaya yeni işlər qoymağı sevirsiniz. Bir çox cəsarətli ideyalarınız uğurla nəticələnir. Dolça bürcü 14 noyabr 2023-cü il. Gün gərgin keçsə də hər şeydə çətinliklə qarşılaşmayacaqsınız. Heç bir yerə tələsməyin. Səfil, duyğuların təsiri altında edilən hərəkətlər xoşa gəlməz nəticələrə səbəb ola bilər. Müsbət tendensiyaların təsiri hər saat artacaq. Əhval-ruhiyyəniz yaxşılaşdıqca həyatınız yaxşılaşacaq. Günün ikinci yarısında dolçalar xoş görüşlər və xoş xəbərlərlə qarşılaşacaqsınız. Mühüm ailə məsələlərini və ümumi planları müzakirə etmək üçün əlverişli zamandır. Uzun mübahisələrdən qaçmaq və kompromis əldə etmək mümkün olacaq. Balıqlar bürcü 14 noyabr 2023-cü il. Uğurlu gündür, narahat olacaq heç nə yoxdur. Ulduzlar sizin tərəfinizdədir. Onların dəstəyi sayəsində bir çox işdə uğur qazanacaqsınız. Əvvəllər edə bilmədiklərinizlə yaxşı bir iş görə biləcəksiniz. Bugün məqsədinizə doğru siz ənənəvi yolla deyil, öz tapdığınız yolla getməyə üstünlük verəcəksiniz. Ətrafınızdakı insanlar biznesə yanaşmanızı bəyənirlər. Çoxları sizi daha yaxından tanımaq, sizə danışmaq və ya maraqlı bir təklif etmək istəyəcəklər. Romantik bir hekayə başlaya bilər. Yeni münasibətlər sürətlə inkişaf edəcək və sizə çoxlu parlaq emosiyalar verəcək.